Respublikamızın ilk insan düşərgələrindən biri Buzeyr mağarası hesab olunur. Mağara Lerik rayonunun ərazisində Lerik Buzeyr yolunun 10-cu kilometrliyində yerləşir. Mağara kəndin yaxınlığında olduğu üçün ona Buzeyr mağarası adı verilmişdi. Buzeyr kəndi dağın ətəyində, mağara isə Talış dağlarının zirvəsində yerləşir. Yerli hali mağaranı Haliqəvi Koç, yəni dəlik ağızlı mağara adlandırır. Buzeyr mağarasının uzunluğu 17 metr, eni 9-14 metr, mağara dəliyinin hündürlüyü 10 metr, torpaq çöküntüsünün qalınlığı isə 2-2,5 metrdir. 1985-ci ilin yayında Əsədullah Cəfərovun rəhbərliyi altında mağara düşərgəsində arxeoloji kəşfiyyat işləri aparılmışdı. 1990-cı ilin iyul-avqust aylarında Əsədullah Cəfərovun rəhbərliyi ilə burada geniş sahədə aparılmış arxeoloji qazıntı işləri nəticəsində düşərgənin çöküntülərində müxtəlif dövrlərə aid 6 təbəqə qeydə alınmışdı. Arxeoloji qazıntılar zamanı Buzeyr mağarasından ümumilikdə 61 daş məmulatı aşkar olunmuş, bunların içərisindən disk şəkilli nükleuslar, düz sadə qəlpələr, qabarıq sadə qəlpələr, sınmış qəlpələr və lövhədiklər vardı. Buzeyr mağarasından əldə olunan əmək alətləri Lerik rayonu ərazisində yaşamış ibtidai insanların məşğuliyyəti haqqında təsəvvür yaradır. Mağaranın tapıntıları içərisində məmulatın ikinci dəfə işlənməsinə rast gəlinmişdi. Buzeyr mağarasından tapılan maddi nümunələr Paleolitin Mustiya dövrünə aid edilir. Buzeyr mağarası Lerik rayonu ərazisində, eyni zamanda Respublikamızın cənub-şərq bölgəsində yaxşı öyrənilmiş ilk paleolit düşərgəsidir. Əgər indiyə kimi bu ərazidə insanların yaşaması 10-15 min il bundan əvvələ aid edilirdisə, yeni tapıntı paleolit dövrü adamlarının hələ 80-90 min il bundan əvvəl burada yaşadıqlarını göstərir. Respublikamızın ilk insan məskənlərindən olan Buzeyr mağarası arxeoloji abidələrin daş dövrü xəritəsinə daxil edilmiş və mağara haqqında 6-cı siniflər üçün Azərbaycan tarixi dərsliyində məlumat verilmişdi. Buzeyr mağarası ölkə əhəmiyyətli tarixi abidə kimi qeydə alınaraq dövlət tərəfindən mühafizə olunur.